Salam. Bugün UPenn Working Global Use proqramının bir gününü sizə çəkib göstərməyə çalışacağım. İndi səhər təxminən saat 9-dur. Ümumiyyətlə bunu qeyd edirəm ki, bu saatda yatmalısınız, bu saatda durmalısınız deyə bir limit yoxdur yataqxanada və s. Sadəcə bəzi limitlər var ki, saat 9-10 arasında birinci mərtəbədə sign-in deyə bir proses baş verir. Bu sign-in prosesində siz adınızı qeyd edirsiniz və artıq adınız qeyd olunandan sonra siz binadan çölə çıxa bilməzsiniz və 11-dən sonra isə artıq otaqdan çölə çıxmanız düzgün deyil. Bir də səhər 9:30-da dərslər başlayır. Təxmini saat 4:30-a qədər davam edir. Həmin o dərs prosesinin hər birində detallı çəkməyə çalışacağam. Qəbul olunduğum proqram Wharton Global Use proqram University of Pennsylvania tərəfindən keçirilən prestijli yay təcrübə proqramıdır və müxtəlif formatlarda keçirilir. Həm onlayn, həm də on-campus, yəni kampusda keçirilən proqramlar mövcuddur. Mən isə on-campus proqramları daxilində olan Essentials of Entrepreneurship proqramında iştirak etdim. Bu proqramda 90 nəfər iştirak edirdi və təxminən 14 gün davam etdi. Bunun 10 günü əsas dərs günləri idi. Qalan günlərdə isə sosial tədbirlər, gəzintilər və təqdim etmə günləri demo day oldu. Dərslər hər gün saat 9:30-da başlayırdı və 5-ə qədər davam edirdi. Dərslərin ilk yarısında bütün iştirakçılarla birlikdə böyük leksiyalarda olurduq. Bu dərslərdə startapın sıfırdan qurulmasından, bazarın validasiyasına, təqdim etməyə qədər bir çox mövzulara toxunulurdu.